Ermənistan Silahlı Qüvvələrinin bölmələri yanvarın 27-si saat 20:58-dən 23:00-adək dövlət sərhədinin Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqəsində yerləşən mövqelərindən Azərbaycan ordusunun Tovuz rayonunun Köxanəbi yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub. Son xəbər az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ordumuzun qeyd olunan istiqamətdə yerləşən bölmələri tərəfindən müvafiq tədbirlər görülüb. Azərbaycan ordusunun sıralarında şəxsi heyət və hərbi texnika baxımından itki yoxdur. Əməliyyat şəraiti Azərbaycan ordusunun tam nəzarəti altındadır. Xəbər verdiyimiz kimi, yanvarın 27-sində ən sayılı hərbi hissədə tağım komandiri vəzifəsində xidmət edən 1995-ci il təvəllüdlü İsmayıllı Eşqin Eytibar oğlunun meyti Culfa rayonunda yaşadığı evdə aşkar edilib. Eşqin İsmayıllı sonuncu Instagram paylaşımında bu sözləri yazıb. Həyat əslində düşündüyümüz qədər asan deyildir. Çətindir yaşamaq. Bəzilərimiz böyüdükcə, bəzilərimiz uşaqlıqdan yarım oluruq. Yaxınlarımızı tanıyırıq. İnsanları tanıyırıq və tanıdıqlarımızın bəzisinə hörmət, bəzisinə də nifrət edirik. Sevirik və bəzilərini tanıyıb onlardan uzaqlaşırıq. Hətta bəzən də həyat alır onları əlimizdən. Amma insanın bu həyatda ən vacib hədiyyəsi zamandır. Çünki elə hamımızın həyatı keçici və dayanmayan zamandan ibarətdir. Hər şey başladığı kimi bir gündə bitir. Zaman ötdükcə acılara qatlanırsan. Canın yanır o heç, sadəcə ürəyinin səsləri səni dəli edir. O sözü gedən postu 18 saat əvvəl paylaşıb. Qeyd edək ki, prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibbi ekspertinin iştirakı ilə hadisə yerinə və meyitə baxış keçirilib. İlkin məlumata əsasən, Eşqin İsmayılının ürək çatışmazlığı səbəbindən vəfat etdiyi bildirilib. Biləsivar rayonunda evdən meyit aşkar edilib. Son xəbər az reporta istinadən xəbər verir ki, Biləsivar şəhər sakini 17 yaşlı Səfərov Kənan İntiqam oğlunun yaşadığı mənzildə meyiti tapılıb. İlkin məlumata görə, ailə üzvləri onu mənzilin hamamından ölü tapıblar. Qeyd edək ki, əsən Lənkərandan olan Kənan Səfərov uşaqlıqdan anası və bacısı ilə Biləsivarda yaşayıb. Faktla bağlı araşdırma aparılır. Şahan kəndi istiqamətində gedən döyüşlərdə ağır yaralanaraq əsir düşmüş, sonra isə geri qaytarılmış vətən müharibəsi qaisisi Amin Musayevə ağır itki üz verib. Bu barədə Oxu Aza Amin Musayev özü məlumat verib. Belə ki, vətən müharibəsi qaisisinin babası Sadıqov Məmməd Məhəmməd Hüseyin oğlu ötən gün 78 yaşında vəfat edib. Qazimiz babasının vəfatından kədərləndiyini qeyd edib. Aparıcı Nanə Ağamalıyevanın uzun illərdir çalışdığı ATV telekanalı ilə yollarını ayırdığı iddia olunur. Big Az Qafqaz Info'ya istinadən xəbər verir ki, aparıcı şirkətdə vəzifəyə gətirilən stilist Anar Ağakişiyevlə aralarında yaranan fikir ayrılığı səbəbindən günün sədası verilişinin ötən günkü canlı efirindən sonra əşyalarını toplayıb və ATV-dən gedib. Belə ki, Anar Ağakişiyevə telekanalın efirinə çıxan aparıcıların saç və makyajına nəzarət etməsi tapşırılıb. Rəhbərlik isə əməkdaşlarına bildirib ki, stilistin fikri ilə razılaşmayanlar işdən çıxa bilər. Nanə Ağamalıyevanın da gedişi bununla əlaqəlidir. Bugün isə ATV-də saat 15:00-a kimi profilaktika olduğundan aparıcı efirə çıxmayıb. Onun sabahki efirə gəlib-gəlməyəcəyi isə sual altındadır.